Bütün dünya fikir vermisiniz, bilmirəm, verməmisiniz. Hamı qələbəsini bu işarə ilə bilindirir. Soruşsan da nədir deyəcəklər ki, Viktoriya qələbə deməkdir. Bu Viktoriya deyil, V hərfini göstərirsənsə, V hərfinin iki tərəfi də eyni olmalıdır. Amma bütün insanlarda bu barmaq bu barmaqdan böyük olduğuna görə bu özləri bilməyə-bilməyə Əli əleyhissalamın Zülfüqarının işarəsini göstərirlər. Çünki qələbə Zülfüqarla olub həmişə. Zülfüqarın da ağzı nə olub? Haça olub. Biri-birindən biraz qısa olub. Bu haça Əli əleyhissalamın Zülfüqarının haçasıdır və o qələbə işarəsidir. Çünki Zülfüqar heç vaxt məğlub olmayıb. Bu qələbədir. Əslinə baxsan, bu müsəlmandan qalan işarədir. İndi bütün dünya bunu qələbə eləyib, çevirib öz adına Viktoriya eləyib. Bu Viktoriya deyil. Bu Zülfüqardır. Bunu unutmayaq. Allah hamıya əcr versin.